Xəzər dənizinin Azərbaycan hissəsində süni torpaq sahələri yaradılacaq. Onlardan tikinti məqsədləri üçün istifadə ediləcək. Hazırda nəzərdə tutulan torpaq sahələrində tikinti fəaliyyətinin xüsusiyyətləri müəyyənləşdirilir. Layihə beynəlxalq təcrübəyə əsaslanaraq ölkə konstitusiyasına və konvensiyalara uyğun hazırlanıb. Və mən düşünürəm ki, bu qanun layihəsinin qəbul olunması ilə biz Xəzər dənizinin turizm potensialının artırılmasına çox böyük töhfə verə biləcəyik. Yaradılacaq süni torpaq örtüyü ilkin olaraq icarəyə verilir və daha sonraki dövrdə isə bu dövlət mülkiyyəti olaraq saxlanılır və bu torpaq üzərində tikilən tikinti həyata keçirilən şirkət tərəfindən bu torpaq əraziyə görə heç bir ödəniş edilmir. Yəni bu görürsünüz ki, burada stimullaşdırıcı məqamlar var. Belə torpaqlardan istifadə təcrübəsi daha çox Ərəb ölkələrində üstünlük təşkil edir. Ekoloq Amin Məmmədovun sözlərinə görə, süni torpaq sahəsi dənizin dayaz hissələrinə yaradıla bilər. O tip böyük layihələr həyata keçirilərkən burada dənizin içərisində olan axınlar və proseslər mütləq şəkildə nəzərə alınmalıdır. Çünki biomüxtəliflik növləri, məsələn, ora hətta nərə kimilər də aid ola bilər və yaxud da sıravi adi balıq növləri onların arealının dəyişməsinə də gətirib çıxara bilər. Çünki hər cür belə deyək, süni müdaxilə artıq o balıqların həmin öz təbii arealından belə deyək, məmnun qalmamasına və yerini dəyişməsinə səbəb ola bilər. Bundan başqa gələcəkdə dəniz suyundan suvarmada da geniş istifadə olunacaq. Ümumilikdə ekspertlər Xəzər səviyyəsinin dəyişməsinin sözügedən layihəyə böyük təsir olacağını deyirlər. Nilufər Səlim, Emin Tağıyev, Tele Səhər.